Mən səni yaratdım, mən də səni öldürə bilərəm. Avropanın multikulturalizmə münasibəti təxminən budur. Nə baş verdi ki, səliqəli, ütülü, papilonlu bir centlmenlə multikulturalizm birdən-birə dönüb oldu qorxunç Frankenstein və arzu olunmaz qonaq kimi qapılardan qovuldu. Nə baş verdi ki, Avropada multikulturalizm qorxunç bir hal kimi qələmə verilməyə başladı? Avropanın multikulturalizm siyasəti vaxtı ilə SSR sistemini dağıtmaq üçün olan ideyalardan biridir. Multikulturalizmin alternativi yoxdur. Avropaya üz tutan insanlar ora nə üçün gedir? Bugün Avropa miqrasiya problemlərini nizamlamaq məcburiyyətindədir. Vidadir Zayev Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin məsul işçisi. Vidadir mənim, xoş gəlmişsiniz. Multikulturalizm nədir? Multikulturalizm bir termin olaraq 19-cu əsrin 60-70-ci illərində meydana gəlib, amma daha çox 20-ci əsrin 60-70-ci illərində işlənməyə başlayıb. Əgər tərcümə etsək, hərfi mənası belədir ki, bir ölkə çərçivəsində müxtəlif xalqların mədəniyyət hüquqlarının tanınması. Yəni, çox mədəniyyətlik. Belə qısa desək. Qısa desək, mədəniyyətlərin qovuşduğu bir anlamdır. Bu anlayışın yenidən 60-cı illərdə gündəmə gətirilməsində hansı qüvvələr, kimlər maraqlıydı? Rasim Musabək, politolog, buyurun. Söhbət anlayışdan gedmir, söhbət konkret siyasətdən gedir və o siyasətin adı multikulturalizm siyasəti idi və ondan ibarət idi ki, indi hər halda Avropa üçün miqrasiya genişlənməyə başladı və demək olar ki, Almaniyada, Fransada, İngiltərədə icma şəkilində formalaşan miqrantlardan qurumlar yarandı. Yəni, türklər Almaniyada yüz minlərlə ölçüləndə və bir çox hallarda onlar demək olar ki, hakim çoxluğun içərisində nə əriməyə meyilli idilər, nə də onları, belə deyək, əridib Alman eləmək istəyi də yox idi. Daha çox Alman hökuməti nəzərdə tuturdu ki, işçi qüvvəyə ehtiyac olduğu halda onlar Almaniyada yaşayır. Ancaq heç də maraqlı deyirlər ki, bunlar ailələrini də ora gətirsinlər, orada kök verib orada qalsınlar. Bir müddətdən sonra, işləri qutarandan sonra qayıtsınlar vətəninə. Və onda bu, demək olar ki, indi fərqli mədəniyyət və din sahiblərin hansı bir şəkildə onların da hüquqlarını təmin etmək üçün ortalığa o multikulturalizm siyasəti gəldi. Söhbət təkcə konseptual, yəni hansı bir ideyadan gedmir, yəni dözümlü, onlar hamısı həmiş olub. Sadəcə olaraq, müəyyən qanunlar qəbul olundu və qanunlar çərçivəsində o insanların mədəni və dini hüquqları tanınmağa başlandı. Yəni, meçidlərə tikintisinə icazə verir. Dini, hansı bir mərasimlərin keçirilməyə icazə verildi və tanındı. O cümlədən o müəyyən mədəniyyət mərkəzlərinin yaradılması və onlara maliyyə ayrılmağa başlandı. Və bunlar bu bütün belə deyək, toplum şəkildə siyasətin adı multikulturalizm siyasət kimi qəbul olundu. Elman Nəsirov, millət vəkili, profesor Elman müəllim, ən çox bu multikulturalizm kimə lazımdır? Həmin o Avropaya gedib işləmək üçün gedənlərə yoxsa Avropanın özünə? Belə hesab edirəm ki, yəni burada da çox qarşılıqlı əlaqə mövcuddur. Təbii ki, iqtisadi motivlərlə Avropaya üz tutan insanlar üçün ilk növbədə o vacib məqam idi ki, iqtisadi baxımdan gəlib o öz sosial davranışın, sosial gələcəyin fikirləşir, yəni o yaşam haqqında düşünür və çörək pulu qazanmaq istəyir və belə bir vəziyyətdə onun gəldiyi məkanda, konkret bir ölkədə əgər multikulturalizm dəyərləri yoxdursa, əgər orada fərqli yanaşmalar varsa, əgər orada asimiliyasiya üstünlüyü təşkil edirsə, əgər orada
təzrid etmə, izolyasiya üstünü təşkil edirsə, təbii ki, bu nəticə itibarilə həmin cəmiyyətdə gərginliyin yaranmasına gətirib çıxara bilər. Elə məhz bu fonda da həmin o miqrantları qəbul edən dövlətlərin özü də maraqlı idi ki, belə bir məqamda müxtəlif vasitələrdən istifadə etsinlər və ölkədə gərginlik baş verməsin. Bunun üçün müxtəlif üsullardan istifadə edirlər və bunlardan biri də xüsusilə sonralar daha geniş yaranmış, keçən əsrin 70-ci illərində daha geniş yayılmış bu məhz multikulturalizm idi. Yəni elə etmək ki, müxtəlif dinin, bundan başqa müxtəlif irqin, dilin, mədəniyyətin daşıyıcıları bir yerdə ən azı harmonik də olmasa, amma toqquşma şəraitində yaşamasınlar. Bu ümumi baxımına həm gələnlərin, həm də qəbul edənlərin mənafeyinə uyğun idi. Lakin hadisələrin sonrakı gedişatı göstərdi ki, miqrantlar təkcə iqtisadi motivlərlə gəlmirlər, siyasi motivlər, hərbi motivlər üstünü təşkil edir. Bu isə artıq yeni situasiyanın yaranması deməkdir. Aqil Ələsgər studiyamızdadır, araşdırmaçı yazar. Bəli, bu başqa situasiyalarda yaratdı, amma gəlin bir neçə əsr də əvvələ qayıdaq. Həmin o vaxtdakı xaç yürüşləri var idi və Avropa koloniyalarını yaradırdı. İndi Avropaya gələn qaçqınlar, Suriyalıları demirəm, müəyyən müddətdən sonra koloniyalardan gələnlər. Bunlar Avropanın öz siyasətinə cavabdır, yoxsa öz başına baş verib bunların hamısı? Belə deyək də, Avropa həm xaç yürüşləri, ondan sonra sonrakı İngiltərə və Fransanın müstəmləkə siyasəti nəticəsində bütün o ölkələri, belə deyək də, bugün yenidən qan gölünə dönən ölkələri, istər Afrikada olsun, istər Asiyada olsun ölkələrdə bu cinayətləri törətdi. Orada multikulturalizmdən söhbət getmir. Avropanın ümumiyyətlə multikulturalizmdə məndən öncəki yoldaşların da çıxışlarına dəstək olunur. Yəni Avropanın multikulturalizm siyasəti bir növ özünü bir müdafiə də xarakteri daşıyırdı. Bir növ bunun tərkibində asimilyasiya siyasəti də var ki, biz yüksək mədəniyyəti və bu mədəniyyətlərin qarşımında və çox mədəniyyətlikdə bunlar bizim tərəfimizdən yox olacaqlar. Amma bütün bunlar baş vermədi. Vidadin müəllim, Avropaya koloniyalardan, müstəmləkələrdən gələnlər və onlardan da savayı Şərqi Avropadan, bu SSR bloku dağılandan sonra yaranan ölkələrdən gələnlər nəyinə lazımdır? Bilirsiniz, mən bayaq dedim ki, 60-70-ci illərdə multikulturalizm ideyası Avropada çox geniş yayıldı. Məşhur ingilis sosioloqu var, Glazer. Onun belə bir ifadəsi də var ki, bugün bütün Avropa, bütün Qərb multikulturalist. Əslində onlar özlərinin iqtisadi inkişafı ilə, o demokratik dəyərləri ilə öyünərək bir növ dünyaya meydan oxumağa çalışırlar. Yəni, göstərirlər ki, bizdə bütün dəyərlər var. Hamılığına baş kəsirdilər. Bəli, amma bugün bilirsiniz ki, multikulturalizmdən ümumiyyətlə imtina edirlər və deyirlər ki, multikulturalizm Avropa dəyərlərini, demokratik dəyərləri parçalayan bir siyasətdir. Ona görə imtina edirlər. Və bilirsiniz ki, o dövrdə SSR-də bir Sovetlər məkanında, SSR-i bir sistemində bir qapallıq var idi, bir dairəlik var idi. Yəni, bir çərçivə var idi. O çərçivədən çıxmaq üçün, o çərçivəni dağıtmaq üçün, əslində SSR-i dağıtmaq üçün olan bir, belə deyək ki, multikulturalizm, Avropanın multikulturalizm siyasəti vaxtı ilə SSR-i sistemini dağıtmaq üçün olan ideyalardan biridir. Amma əslində, həqiqətdə isə multikulturalizm bəşəri bir hissdir. Bu, insani hisslərdir. Bir insanın insana olan münasibətidir, xoşgörülüşdür. Bu, digər xalqların mədəniyyətinə hörmətdir. Yəni, mən varamsa təkcə, mən üstün deyiləm, başqa xalqların mədəniyyətinə də hörmət olmalıdır. Rasim mənim, işçi qüvvə azıdır Avropada. Bu səbəblərdən biridir. Avropanın digər ölkələrin nümayəndələrinə qapısını açmanın başqa səbəblər nə idi? Yox, əsas səbəb bu idi və söhbət təkcə axı işçi qüvvə kimi yox. Bugün Avropanın universitetlərində 1 milyondan çox qeyri-Avropa ölkələrindən gələn gənclər oxuyur. Və Avropa bunun üçün də öz qapılarını açıb. Və mən deməzdim ki, multikulturalizm siyasətindən Avropa ölkələri imtina ediblər. Nədədir bu imtina? Meçidlərə... Yox, yox. Deyirlər ki, multikulturalizm siyasəti istənilən nəticə vermədi.
Bu bir yanaşmadır ki, nəticə vermirsə düşünmək lazımdır ki, bu siyasətə hansı korreksiya etmək lazımdır ki, o nəticə, istənilən nəticə olsun. Bir də var ki, ondan imtina. İmtina o halda demək olardı ki, qərar qəbul eləyidilər ki, Avropa ölkələrində xristiyandır, məscidlər bağlanmalıdır. Qərar versəydilər ki, belə deyək, inteqrasiya olunmayanlar ölkədən çıxarılmalıdır. Cürbəcür mədəniyyət dərnəklərə ayrılan pullar büdcədən kəsiləydi. Onların nümayəndələrin qəbul etməsəydilər, icmaları qadağan olsun. Bunların heç biri yoxdur. Və demək ki, multikulturalizm siyasətindən Avropa imtina edir, mənə elə gəlir ki, bu biraz yanlışlıqdır. Yəni, yenidən baxış keçirir. Bəli, yenidən baxış. Ona görə ki, ortalıqda nə var idi ki, birinci nəsil gəlirdi, çalışırdı Avropa dəyərlərinə, uyğunlaşsın təbii, dilin yadından çıxartmırdı, dinin yadından çıxartmırdı, ancaq daha çox uyğunlaşmağa meyilli idilər. Ancaq sonra hesab olunurdu ki, bunların orada doğulan uşaqları əslində dedi, qaradır, bilmirəm, sarıdır, fərqli yoxdur. Onlar özlərin Alman kimi, Fransuz kimi daha çox hiss eləyəcəklər. Nəinki tutalım, ərəb, yoxsa Afrikalı. İndi elədi mi? Olmadı. Belə oldu ki, gələnlər birinci nəsildə inteqrasiya meyilli daha güclü oldu. Nəinki o ikinci nəsil. O vətəndaşlığı da var. Fransada anadan olub, ancaq onlar demək olar ki, icmalar hansısa bir şəhərin hissəsində toplaşaraq, demək olar ki, qalan Fransadan tədric olunmuş şəkildə yaşamağa meyillidirlər və bu gettolar ki, formalaşıb və onların o cavanları fransızdır, ancaq oxumaq istəmir ki, yüksək təhsili olsun, yüksək peşəsi olsun, ancaq indi zamanda deyir ki, nə üçün mən hamı kimi zəngin yaşamamalıyam. Və bir çox hallarda kriminala, baxın, hər ad nədir, yeni il qabağı Fransada minlərlə maşınları od vurub yandırırlar. Bu onlar üçün bir, hələ bil ki, o cəmiyyətdə ki, o özü üçün yer tapa bilmir, ondan qisas almaqdır. Yəni, bunu görərək deyirlər ki, multikulturalizm siyasəti istənilən nəticə vermədi. Bu konkret problemdir, ancaq düşünmürəm ki, o problemin həlli multikulturalizm siyasətindən imtina etməkdən keçsin. Elman müəllim, konkret proqramlar varmı həmin o özlərini həyatdan təcrid olunmuş, əlləri, bilməm, sərvətlərə çatmayan insanlar üçün onlar cəmiyyətə inteqrasiya eləsin? İkinci nəsil emigrantlar. Bəli, daha çox ikinci nəsil. Var bu proqramlar? Bilirsiniz, məsələ nəcədir? Məsələnin mahiyyəti ondadır ki, bəzən ittihamların özü düzgün olmur. Məsələn, tutaq ki, Fransa cəmiyyətində belə bir fikir formalaşıb ki, xüsusilə 2005-ci ildəki küçələrdə yüzlərlə maşınlar yandırıldı, ta ki, ticarət mərkəzləri dağıdıldı və s. Belə bir fikir əmələ gəldi ki, bu gənclər ki, məsələn, Ərəb mənşəli, Afrikadan gələn gənclərdir, bunlar Fransa cəmiyyətinə inteqrasiya oluna bilmirlər. Bu fikir hakim bir fikir kimi ictimai fikirə təlqin olunurdu. Amma indi digər yanaşma da var ki, doğrudanmı onlar inteqrasiya oluna bilmirlər, yoxsa dövlətin siyasəti ondan ibarətdir ki, bu inteqrasiya baş verməsin. Məsələn, Fransada 1972-ci ildə Le Pen'in rəhbərliyi ilə bir deməli, Milli Cəbhə Partiyası var, hakimiyyətə gəlməkdə də iddialıdır. Və xeyli də Fransızlar üçündür şüarı, onların əsas ana şüarıdır. Realdır mı? Və indi fikir verin, əgər hakimiyyətə gəlmək üçün son dərəcə real bir qüvvə hesab edilən bir qüvvə, çox radikal bir qüvvə, əgər Fransada yalnız fransızların yaşamasının mümkünlüyündən bəhs edirsə, bu artıq avtomatik olaraq həmin o maşını yandırmağa hazırlaşan o potensial ki, o gənc ki var, onda belə bir düşüncə hakim kəsilir ki, mən kim olurdamsa olum, belə təhsilim də olsa, həmin o fransız dəyərlərinə mən 100% sadiq də qalsam belə, amma mən fransız deyiləm. Və hətta bir fransız müəlliflərindən biri yazmışdı ki, 50 bundan öncə bura gələn ərəb fransız dilini bilmirdi, lakin o iş tapa bilirdi. Lakin yeni nəsil fransızlar, onlar fransız dilini əla bilirlər, amma onların işi yoxdur. Deməli, bir çox hallarda bilirsiniz, bunun iki tərəfi var, bu medalın iki tərəfi olduğu kimi. Bir yandan inteqrasiya olunmamaq da ittiham eləyirlər, amma digər tərəfdən inteqrasiya olunmasında nə dərəcədə dövlət maraqlıdır? Bax, bu məsələlər çox vacib məsələlərdir. Niyə maraqlı deyil? Nədən maraqlı deyil? Aygül Ələsgərdən eşitmək istəyirəm. Nədən Avropa ölkələri, istər müstəmləkələrdən, istər Şərqi
Avropadan, isterse de indi Suriye'den gelen kaçkınlara integrasiya imkanı vermir. Ondan önce bir meseleye toxunmak istedim. Bugün Avropada, Avropa'nın Frontex təşkilatı ki, Avropa Birliği'nin sərhədlərini koruyor. Onların ölkəyə girmək, yəni qaçqınların girməsi üçün çox ciddi cəza tədbirləri var və bugün Avropada və İngiltərədə məsələn qeyri-qanuni ölkəyə girənə, ev verənə 5 il həbs cəzası var. Və bütün Avropa ölkələrində mən Elman müəllimin sözünə şərik oluram ki, çox ciddi şəkildə sağ təşkilatlar, sağ milliyyətçi quruluşlar. Siz kimlər nəzərdə tutursunuz? Avropadan gələnlərə Avropada. Yoxsa Suriyadan gələnlərə? Xeyr. Avropada olan, Avropada ki, sağ təşkilatlar, sağ partiyalar aha. Çox ciddi şəkildə özəlliklə Suriyadan, Somalidən, Əfqanistandan gələn, belə deyək də, müharibə zonalarından qaçan insanlara qarşı çox ciddi şəkildə 5 il cəza var. 5 il cəza. 5 il onlar həbsxanada yatır, fransız xalqı onları. Yox, xeyr. Əgər bir Suriyalı qaçqına İngiltərədə Lamanş boğazını keçərək İngiltərəyə girmiş qeyri-qanuni bir Suriyalıya əgər siz İngilis vətəndaşı olaraq bir ev vermişsinizsə, kirayə ev vermişsinizsə və ya bir iş vermişsinizsə öz vətəndaşına 5 il cəza verir. Bu 39-cu, 45-ci ildə baş verən hadisələri biraz xatırlatdı. Yəni, bugün Rasim Məlim. Elədim Rasim Məlim. Kimisə gözləmişsən sən? Gəlin belə eləyəndə, fərz eləyin ki, aha. O axın Azərbaycana gəldi. Siz nə danışacaqdınız? Mən onu fərz eləyəm. Yox, fərz eləsəz, bizim reaksiyamız bəlkə də həmin o Avropa hökumətlərindən, Avropa ictimaiyyətindən daha sərt olacaq. Rasim müəllim, 1 milyon qaçqınımız oldu. Yox, özümüz ki idi, öz qaçqınlarımızı qəbul etmək, yerləşdirmək borcumuz idi. Ancaq ayrı ölkədən, demirəm 1 milyon, lap 20 min, bura 20 mindən yaxın, heç ondan da az. Çeçenlər gəlmişdilər. Və müharibə gedən vaxtı. İndi bir qismi özlərinə məxsus şəkildə apardığı halda elə günahları polis saldı ki, anladılar ki, burada onlar ayaq açmaq imkanda olmayacaqlar. Yavaş-yavaş böyük qismi durdu, çıxdı, getdi. Orada da gəlib, indi baxın, Almaniyada götürüb Milad bayramı vaxtı xanımlara, bəli. Uzun əllər gecəsi yaşadılar. Cəmiyyət təbii buna mənfi bir reaksiya verəcək. Etməyənlər dedirlər. İndi yenə təkrar edirəm. Bizdə belə şey olsaydı, gedib seçəcəkdiniz mi? Kim edib, yoxsa kim etməyib? Qururun oduna yaş yanır. Burada ikinci məsələn, botlarla da, dənizə o qayıqlarla çıxan, yəni artıq bunlar dəfələrlə təsdiqini də tapıb. Məsələn, Yunan və ya İtalyan o su mühafizəçiləri şeylərlə, qayıqlarla keçən insanları deşərək, qayıqlarını deşir və 600 nəfər bir boğuldu, 800 nəfər bir boğuldu. O, ən son bir dənə uşağın meydi bütün dünyanın diqqət mərkəzində oldu. Bütün bunlar, yəni Avropanın açıq şəkildə, yəni miqrantlara qarşı bu münasibətin ortaya qoyulur. Nə cür başqa olmalıdı münasibət? Bağrına basmalıdır. Yox, bağrına özü də o da deyil. Məlumdur ki, Afrikada da, Suriyada da cinayət qruplar var. Hansılar bunu bir biznesin önünə çevirilib, pul alıb insanların həyatlarını da təhlükəyə qoyaraq ora yönəltməklə məşğuldur. Yəni, biz məsələyə təkcə bir tərəfli yanaşmamalıyıq. Bəli, bugün Avropa miqrasiya problemlərin nizamlamaq məcburiyyətindədir. Və qapını aç, kim istəyir gəlsin, hansı sayda necə istəyir burada olsun, bu qeyri-mümkündür. Amma digər tərəfdən də, Elman müəllim, bir məsələ var. Bu, yaxın şərqdəki davalar, qırğınlar, bu qanqada elə-belə yaranmadı. Avropanın da əli var burada. Təbii ki, Rasim müəllim, sizin dediyiniz fikirlərlə tam şərikim. Amma bir incə burada məqam var. Məsələ ondadır ki, bu günləri bəli, Avropanı nəzəriyyələr təlatümdə saxlayan miqrantlar, yəni öz kefindən bu vəziyyətə düşməyiblər. Heç kim istəməz ki, indi öz isti evini, ocağını tərk eləyib Avropaya üst tutsun. Yəni, bu günləri o Avropa ki, o miqrantları qəbul etmək istəyir.
vermir və onu çox belə agresiv qarşılayır. Amma gəlin obyektiv yanaşağın ki, axı bu sənin qapını niyə döyür? Çünki bahiskar, günahkar özünsən. Deməli, Suriyada gedib bombalayanda BMT Təhlükəsizlik Şurasının qətnaməsi yoxdur. İraqda müvafiq qətnamə olmadan, digərdən Yugoslaviyada bunu etmədən, əgər beynəlxalq hüquqi ayaq altında tapdalayıb, sən insanların kütləvi şəkildə milyonlarla insanın evini, ocağını tərk etməsinə səbəb olmuşsansa, onda zəhmət çəkib Avropa ölkələri bu vəziyyətdə düşünüb bir necə deyərlər agresiv olmayan bir problemdən digər çıxış yollarını tapsınlar. Elə qapıları bağlayıram, tikanlı məhdudları çəkirəm, gələnlə ona yer verənə 5 il işgəsinə bu çıxış yolu deyil. 18-ci, 19-cu əsrdə Avropalılar özləri bütün dünyaya səfələnmişdilər. Bugünün özündə İtaliyadan hər il təxminən 93 min adam Amerika Birləşmiş Ştatlarına, Kanadaya, Avstraliyaya gedir. Onda getməyin də sizin də qapınızı qoyub bağlasınlar. Reklamlarımız var. Reklamlardan sonra studiyamıza qayıdacaq və biləcəyik ki, qaçqın ordusu Avropa üçün doğrudan mı bu qədər böyük təhlükə kəsb edir? Uzaq getməyin, 5 barmağa gələcəksiniz. Gedədi müəllim, qaçqınların sayı o qədər mi çoxdur ki, Avropa mədəniyyəti üçün təhlükə törədir? Mən əvvəl bir balaca bayaqki fikirlərimi davam etdirmək istəyirəm. Əvvəla, bugün dünyada müxtəlif xalqlardan ibarət olan dövlətlər kifayət qədər çoxdur. Yəni, monoetnik tərkibli dövlətlər bir neçə, deyək ki, Ermənistan olar, ya Şimali Koreya olar və s. Multikulturalizm deyəndə həmin xalqların o başqa ölkələrdən gələn ayrı-ayrı miqrantların, deyək ki, müəyyən bir kütlənin onların qəbul edilib yerləşdirilməsi deyil, onların mədəniyyətlərinə, onların tarixinə, etnografiyasına, bütünlükdə onlara, o xalqa verilən qiyməti nəzərdə tutulmalıdır. Yəni, bugün tamamilə mən razıyam ki, bəli, o Şimali Afrikadan və yaxın şərq ölkələrindən gələn insanlar, kütlələr, onlar könüllü gəlməyiblər, iş axtı dalınca gəlməyiblər. Onlar yurd yuvalarından, dədə-baba torpaqlarından didərgin düşmüş insanlardır. Amma istiqaməti dəyişib Avropa ölkələrinə də gedə bilər. Nədən Avropada? Çünki Avropa onu yaratdı. Daha doğrusu, yaxın şərq ölkələrinə gedə, ərəb ölkələrinə gedə bilərlər, düzdürmü? Nədən istutdular Avropaya? Getmədilər. Ona görə ki, həmişə Avropa demokratiyadan danışırdı, gözəllikdən danışırdı, ədalətdən danışırdı, sivilizasiyadan danışırdı. Amma bugün baxın, həmin sivilizasiyadan dəm vuran ölkələr Polşa, Macaristan, Serbiya, digər ölkələr. Onlar nə deyir? Xristiyan olmayanlar qəbul olunmasın. Slovakiyada. Xristiyan olmayanlar qəbul olunmasın. Konkret olaraq sərhədlərini bağlayır. Məhv bu multikultural dəyərlərdir. Qaçqınları bəli. Buraxmır. İndi bir məsələni müəyyənləşdirək. Rasim müəllim, mədəniyyətlə gəlirlər qaçqınlar, yoxsa Avropa mədəniyyəti üçün təhlükə törədirlər? Nədən qorxur Avropalılar? Söhbət təkcə mədəniyyətdən deyil. Təkrarım, bu kifayət qədər böyük iqtisadi bir yükdir o ölkələr üçün qəbul etmək. Birdən-birə 1 milyondan çox adam gəlir, onları yerləşdirmək lazımdır. Dili bilmirlər, onları qidalanmaq. Yəni, Avropanın qanunlar həmin o Almaniyada qəbul olunmuş qanunlara görə onlara hələm cib xərcli də verilməlidir. Yəni, bir çox məsələlər həll olunmalıdır. Və bu, böyük axın şəkilində gələndə bunu nə qəbul etmək, nə yerləşdirmək qeyri-mümkündür. Yəni, hansı bir şəkildə bu nizamlanmalıdır. Ayrı cür qeyri-mümkündür. Və biz təkcə indi, yəni, Suriyanı Avropalılar gəldilər, yaratdılar. Yəni, belə də demək olar. Ancaq onu da demək lazımdır ki, Əsəd gedib cəmaatın indi bombalayırdı və bunu ilə hakimiyyətin nəzarətdə saxlamaq istəyirdi və eyni axın gələcəkdi və gəlirdi Türkiyəyə. Və baxın, Türkiyə gəlib Avropanı bunda qınayır, yoxsa Əsədi qınayır? Halbuki ən böyük yük demək olar ki, Türkiyənin borcudur. Elə ona gəl çatmaq istəyirəm. Aqil müəllim, həm də Türkiyədə uzun müddət yaşamış bir insan kimi sizə sualımı ünvanlamaq istəyirəm. 2 milyon balaca Türkiyəyə sığınıb. Suriya qaçqını. Yəni, həcm baxımından Avropa ilə müqayisədə deyirəm. Avropa ilə müqayisədə balaca Türkiyə 2 milyon Suriyalını qaçqını sinəsində bəli, yer açıb, qucağında yer açıb saxlayır. 1 milyon Avropa 1 milyona tab gətirə bilmir. Fərq nədir? Belə deyək də,
Türkiyə ümumiyyətlə multikulturalizmin əsaslarından danışarsa, bu multikulturalizmin əsasları Mədinə konstitusiyasında var. Yəni Həzrət Peyğəmbərdən gələn ənsar və mühacirin məsələsi var. Ənsar ev sahibidir, mühacir də yurdunu, yuvasını bir müharibə şəraitində bir çətinlik qarşısında qalıb tərk edənlərdir. Yəni türk insanı da hər zaman bu məsələyə həm insanı, həm dövləti ənsar və mühacirin baxışı ilə baxıb, bu qardaşlarımız belə deyək, Urfa ilə Hələb qonşudular və Urfa'ya getsəniz və ya Hələbə getsəniz eyni şəhər görərsiniz. Və illərlə bu şəhərlər insanları bir-biri ilə ticarət görüblər. Buradan tutalım, türk məhsulu aparılıb, Hələb bazarında satılıb, Hələbdən də belə deyək, texnika və digər avadanlıqlar gətirilib, Urfa'da satılıb. Siz sivil münasibətlərdən danışırsınız. Yox, mən başqa... Amma başqa momentlər var. Yox, bu Suriye gəldi. Suriyalıya deyək, çörək verirsən, uzadırsan çörək versən, iş verirsən, iş yeri açırsan, dönürsən, vurur səni. Bıçaqla vurur. Cinayət var orada. Hamısı yox təbii ki. Amma cinayət də var. Türkiyə buna dayanır axı. Cinayət hər tərəfdə var. Belə deyək də, biz sadəcə Suriyalıları bir cinayətkar baxışına, bir uçuracaq. Aydın məsələdir. Bu doğru deyil. Türkiyə, yəni Türkiyənin məsələyə baxışı ki, Türkiyə bir qucaq açdı. Və bugün Avropa deyir ki, sənə pul verim, bu insanları burada saxla. Amma mənə tərəf buraxma. Türkiyənin sadəcə Güney Şərqində olan Suriyalı qədər Avropada Suriyalı yoxdur. Və ya digər ölkələrdən belə deyək də, mühacir yoxdur. Yəni bu baxımdan, yəni Türkiyə burada həm də eyni zamanda, yəni İslam dininin belə deyək də, qoyduğu ənənələrdən baxaraq, amma Türkiyənin özündə də çox ciddi şəkildə bu fəsadlar açmaqdadır və böyük şəhərlərdə və digər məsələlərdə məsələn çox ciddi nəzarət. Buna görə də, yəni Türkiyədə cinayət fonu artıb. Cinayət fonu kəskin şəkildə artıb. Yəni bu var. Amma Avropadakı cinayətlərdə, yəni bunun hamısının məsələn G20 zirvəsi öncəsi terror hadisəsi baş verir. Bir də prezidentin olduğu yerlərə yaxın və digər məsələ bunlar artıq Avropa xüsusi xidmət orqanlarının mühacirlərə qarşı dünya liderlərinin baxışını təsir etmək üçün qurduqları oyundan başqa bir şey deyil. Elman müəllim, bəli cinayətlər artır Avropada da həmçinin, amma elə bil Avropa biraz özünü itirib. Bilmir bu cinayətlərə və qaçqınlara necə reaksiya versin? Tolerant mı olsun, multikulturalist mi olsun, yoxsa hər hansı baskılar mı etsin? Bir çox vaxtda polis də özünü itirir. Nədən irəli gəlir bu? Bilirsiniz, mənə elə gəlir ki, bu məsələdə heç bir şey təsadüfən baş vermir. Yəni, hadisələrə sadə lövhəsindən yanaşmaq düzgün olmazdı. Avropa köhnə Avropadır, ona bəzən qoca Avropa deyirlər. Təbii ki, Avropa ölkələrinin birbaşa iştirakı ilə qərb dünyasını, müsəlman dünyası ilə bağlatdığı son addımlar, son deməli agresiv addımlar nəticə itibarilə indiki qasqın dalğasının yaranmasına gətirib çıxarmayacaq kimi doğrudan mı düşünürdülər? Doğrudan mı bu qədər bombalanmadan sonra? Yəni tarix təkrarlanır, hə? Yəni tarix hər zaman təkrarlanır, amma məsələ ondadır ki, bunu hesablaya bilməyiblər deyəndə onda belə çıxır ki, onların lazımı savadı və səriştəsi qabiliyyəti olmayıb Avropalıların. Belə düşünmək hesab edən düzgün olmazdı. Deməli, hər şey planlı şəkildədir, məqsəd yönlü şəkildədir. Və hadisələrin gedişatı göstərir ki, bir müsəlman obrazı dünyada formalaşdırmaq istəyirlər. Elə bir obraz ki, onun adı gələndə assosiasiya, qan olsun, vətəndaş müharibəsi olsun. Yəni, hər zaman negativ bir yük özündə daşısın. Və bu tendensiya var. Və bugün Avropanın müəyyən mərkəzləri hesablayırlar ki, necə ola bilər ki, məsələn, Mesezdə tutaq ki, 1975-ci ildə əhalinin sayı 40 milyon idi, indi gəlib 80 milyonu ötüb keçib. Necə ola bilər ki, Afrikada Nigeriya dövlətində tutaq ki, 60-cı illərdə əhalinin sayı təxminən 50 milyondan çox idi, indi 180 milyona gəlib çatıb. Bir çox Avropalı ekspertlər hesab edirlər ki, 2050-ci ildə Nigeriya əhalisi 400 milyona gəlib çatacaq. Bu təxminən Avropa İttifaqının 500 milyona kimi əhalisi var, təxminən ona bərabərdir. Bəs necə etmək ki, bu təhlükələrdən biz sığortalana bilək. Mənə elə gəlir ki, bu indiki vəziyyətdə müharibələrin olması da Afrikaya bugün gedən insanlar mütləq onların müəyyən deməli yoxlanışdan keçir, müəyyən önləyici tədbirlər görürlər ki, o müxtəlif yoluxucu xəstəliklərə düçar olmasın.
Ve bunlar hamısı onu gösterir ki, burada təsadüf yoxdur. Ama çok təəssüf hiss ilə qeyd edirəm ki, Müslüman dünyasının bir çox simaları, üzvləri de sanki belə bəhanələr üçün çox özleri de obyektiv, necə deyirlər, özleri de bir şərait yaradırlar. Məsələn, mən Belçika deydim, ve Belçika'da biz oradan küçəklə gedəndə deməli hava biraz qaralmışdı. Mən fikirləşdim ki, bu Belçika'ya gələn, bunlar Afrika mənşəli gələn Belçika'da yaşayan insanlar idi. Bunlar öz kafelerine dəvət edirlər ki, gəlin əyləşin, yəni bizim kafedə tutaq ki, bir yemək yiyin. Sən deyəndə ki, mən bunu istəmirəm, bir başqa vaxt gələrəm və bir görsən üzləri, simaları dəyişir və səni istəyir ki, zorla dəvət etsinlər və sən imtina eləyəndə bu axırı davaya gedib çıxa bilir. Və belə olan vəziyyətdə təbii ki, belə insanlar özü də o müsəlmanın bir mənfi obrazının formalaşmasına xidmət edirlər. Bu da hesab edirəm. Rasim əm, hesab edirsinizmi ki, bu həm də müəyyən mənada qaçqınların yaratdığı bir fondu, həm də ki, Avropanın belə müsəlmanı bir xoğan kimi göstərməyə cəhdləridir. Yox, o da var. Yəni, biz görməliyik ki, müəyyən indi o terror hadisələri də təbii, Avropa yaşayan insanları da təsir, mənfi təsir göstərir və indi belə də fikirlər var ki, o 1 milyon Suriyadan gələn qaçqınların içərisində o cüm bir neçə min Əl-Qaida ilə bağlı insanlar da ola bilər ki, hansılar gəlib Avropada öz yerlərini rahatlayıb, şəbəkə yaradıb, sonra böyük baş ağrı vermək iqtidarında olacaqlar. Yəni, bu təhlükələrdən də qaçmaq qeyri-mümkündür. Ancaq hər bir halda problem var, o problemi həll etmək lazımdır və burada Avropa Birliyinin birgə səyləri vacibdir. Yəni, məsələ qalsa təkcə atalım Yunanistanın boynunda, ya indi balaca Balkan ölkələrinin boynunda və onun qarşısını almaq qeyri-mümkündür. İndi bu imkanları axtarırlar. O cümlədən Türkiyəyə atalım, maliyyə yardımın ayrılması da vacibdir. Ona görə ki, ilk yanaşma o idi ki, Suriya Türkiyənin sərhədindədir, Avropaya bunun aidiyyəti yoxdur. Hələm o Türkiyənin əli çatmayanda hansı bir doğrudan da yardım göstərməyə, hansı bir məqamlarda sərt o belə deyək də pozğunluq fəaliyyəti yerinə oturduğunda hələm qınayırdılar Türkiyəni ki, insan hüquqları var, bilmirəm nə var. Ancaq özləri bu problemlə üzləşəndən sonra xeyli dilləri qısaldı və Türkiyəyə kömək etmək istəyir. Dilləri qısaldı. Polis hələ sərt reaksiya vermir. Sualım Vidadə müəllimədə. Vidadə müəllim, bəs Avropa özünü belə deyək də xoşa gəlməz təsirlərdən qorumaq üçün hansı yollara əl ata bilər? Sivil yollardan savay. Məsəl üçün, son vaxtlar biz görürük ki, nasistlər aktivləşib bir neçə ölkədə. Bu ciddi bir tendensiya kimi bunu qəbul eləmək olarmı? Belə deyim, əvvəla Avropanın indi bugün biz çox demokratik dövlət, qoca ölkə, qoca qitə və s. deyirik, amma hamımızın yaxşı xatirindədir ki, Bartolomey gecəsi. 1572-ci ilin 24 avqustunda bir gecədə 50 minə qədər protestantı qətlə yetirən Fransa kralının bilavasitə və Roma papası onu alqışladı. Təsəvvür edin, 425 ildən sonra 1997-ci ildə Roma papası 2. Yohan etiraf etdi ki, bəli, bu səhv bir addım idi. Bəli, nələr olmadı ki? İnkvizisiya ətirlərlə oldu. Bəli, yəni, əslində, bilirsiniz, bugün şərq ölkələrində baş verən hadisələr nədən başladılar? Tolerantlığın aradan qaldırılmasında. Şərq ölkələrində əslində tolerantlıq var. Amma ki, necə ki, Azərbaycanda biz Malakanlarla yanaşı yaşayırıq, Ruslarla yanaşı yaşayırıq. Son 2600 qədər ildən artıqdır biz Azərbaycanda tolerantlıq var. Yahudilərlə yaşayırıq. Bəli. Son vaxtlara qədər cığalçı ermənilərlə yanaşı yaşayırdıq ki, tolerantlığın və multikulturalizmin... 20-30 min gəlinimiz var. Dəyərini bilmədilər. Bugün indi deyirik, Əl-Qaida, IŞİD. Mən onda sual edirəm, bu təşkilatları yaradan kimlərdir? Onlara himayəçilik edənlər kimlərdir? Onlara bugün silahı verənlər kimlərdir? Axı, şərq ölkələrinin əksəriyyətində o silahlar istehsal olunmur. O silahları hazırlayan, onlara satan, onları şirinlikləndirən hamısı qərbdir. Bugün, mən üzr istəyirəm, bugün o Bartolomey gecəsi bugün o Suriyadan, Əlcəzairdən, Somalidən gələnlərə qarşı, yəni sərhədsiz həkimlər təşkilatının hesabatında göstərir ki, Suriyadan gəlib adalara, Yunanistan adalarına, İtaliyaya gələnlərə qarşı elə bir münasibət göstərilir ki, yəni onlar, yəni düzdür, dənizdən boğulmayıb çıxıblar bu tərəfə, amma onlar parklarda, yəni acından
açlıqdan ölürlər, qırılırlar. Yəni rəsmi şəkildə dövlətlər, yəni həmin Avropa dövlətləri elə bir münasibət göstərir ki, yəni heç kim, yəni orada Əsədin bombaları altında qalsınlar, İŞİD-in bombaları altında qalsınlar, amma heç kim Avropaya tərəf üzünü çevirməsin. Elvan müəllim, çox üzr istəyirəm, bir məqamı da xatırladım. 1096-cı ildə sərbçilər Yerusəlimi işğal edərkən 70 min yəhudini qırdılar. Nəinki müsəlmanlar, hələ demirəm. Halbuki Səlahəddin Eyyubi Yerusəlimi azad edir, Qudsi azad edəndə orada bir dənə xristiyana və ya yahudiyə dəymədi, toxunmadı. Aydın. Elman bəy, uzağa gedirəm. Yahudiləri indi Hitler milyonlarla qırdı. Uzağa getmək lazım deyil. Elə 20-ci əsrdə gözümüzün qabağında baş verir. O elədi. Yəni Varfolomey gecəsinin biri, Bildur gecənin biri. Elman müəllim, bir məsələni soruşmaq istəyirəm, sizinlə dəqiqləşdirmək istəyirəm. Avropada nasizm belə deyək də, ab havasının yaranması ehtimalı varmı? Ehtimal var deyəndə həm də çox kifayət qədər böyük ehtimal var. Məsələn, ondadır ki, 1924-cü ilin noyabr ayının 9-unda yadızda, sözümə Bavariyada, Münhendə Hitler başda olmaqla onları bir gənc, necə deyərlər, yolun azmışlar kimi qiymət verirdilər və onlar bir pivə qiyamı qaldırdılar və hamısı da həbs olundu. Həbs olunandan düz 9 il keçəndən sonra 33-cü ildə, yəni onlara sanki küçədə nadinc bir uşaqlar kimi, yəni qaçışıqlı salan bir uşaqlar kimi baxan hökumət onun fərqində oldu ki, 9 il sonra 33-cü ildə nasistlər, deməli, çox legitim yolla, seçkilər yolu ilə hakimiyyətə gəldilər. Bu günləri hansı qüvvələr ki, hesab edirlər, Pegida təşkilatı Almaniyada, Dresdendə, yəni onlar 2014-cü ildə yaranıb, bunlar elə bir ciddi qüvvə deyillər, gənclərdilər, öz fikirlərini söyləyirlər, hesab edirəm ki, ondan dərs almalıdır. Çox ciddi təhlükəli qüvvədir və 2015-ci ilin yanvar ayında onların marşı olanda təxminən 25 min insan küçəyə çıxmışdı. Öz-özünə yaranan hərəkətlərdir, yoxsa idarə olunur? Hesab edirəm ki, indiki dünyada bilirsə öz-özünə yox, bu daha çox idarə olunan təşkilatlardır. Burada təsadüf elementi yoxdur. Və bugünkü reallıq, xüsusilə də Almaniyada dediyim o neofaşistlərin peyda olması bir daha göstərir ki, Azərbaycan dövlətinin multikulturalizm siyasəti necə düzgün siyasətdir. Ölkə prezidenti Cənab İlham Əliyev dəfələrlə qeyd edib ki, multikulturalizmin alternativi yoxdur. Ola bilsə bu ksenofobiyadır, bu islamofobiyadır, bu irqçilikdir, ancaq alternativ budur. Yəni bizə görə multikulturalizm sağdır. Bəli, yadızdadır. Avropalar üçün də sağdır. Yadızdadır, bir keçən illəri faşizm üzərində qələbənin 70 illiyi ilə bağlı ölkə prezidentinə Rusiyanın Rusiya 24 kanalına müsahibəsində çox maraqlı bir fikir söylədi. Dedi, bir 15 il bundan öncə kim desəydi ki, faşistlər yenidən peyda olublar və Avropanın küçələrində çox rahat şəkildə yürüşlər keçirirlər, heç kim buna inanmazdı. Amma bu günləri faşizmlə əlaqədə olan, Hitlerə xidmət edən ermənifərəz qüvvələr bu günləri cəmiyyətdə ən nüfuzlu simalar kimi təqdim olunur. Faşizmə xidmət edən insanlara Ermənistanda küçələr adına verilir, onların adına meydanlar qoyulur. Bu çox təhlükəli tendensiyadır. Multikulturalizmi pozan Ermənistan indi təcrid olunub. Bu bir qayda olaraq bütün ölkələr üçün eynidir, yoxsa sadəcə olaraq Ermənistan çox böyük cığalıq edir? Yox, Ermənistanı biz, Azərbaycan dövləti işğalçı siyasətinə görə biz və Türkiyə təcrid etmişik. Nə vaxta qədər ki, o işğalına son qoymayıb. Biz onu istəyirik ki, beynəlxalq birlik də adekvar reaksiya versin. Necə ola bilər ki, tutaq ki, Rusiyanı Qırımla bağlı hadisələrə görə Avropa Şurası ittiham eləyə bilir, ona qarşı sanksiyalar tətbiq eləyə bilir, fəaliyyətini dondura bilir. Bəs analoji addımı atırsa Ermənistan və torpağımızı işğal eləyibsə, onda buna ikili standartdır. Niyə ona lazımi səviyyədə reaksiya verilmir? Və elə bayaq qeyd etdiyim kimi, faşizmin hakimiyyətə gəlməsi göstərdi ki, əgər işğalçıya münasibətdə şirinlikləndirmə siyasəti gedilirsə, bu nəticə itibarilə bir dəfə dünya müharibəsindən gətirib çıxartdı. Bəs bundan dərs almaq lazımdır. Bu çox təhlükəli tendensiyalardır. Rasim müəllim, Azərbaycanda biz multikulturalizmdən danışmırdıq, hamı ilə də yola gedirdik. Bütün millətlərdən Azərbaycanda insanlar var idi. Yəni bu bir siyasət olaraq insanlara heç kim gəlib izah eləmirdi ki, aman qonşu Rusla, qonşu Erməni ilə, qonşu bilməm Gürcü ilə yola get. Bakıda yaşayan, Azərbaycanda yaşayan. Bu bizim xalqın hansı bir özəlliyidir ki, biz burada bu fonu yarada bilmişik, yoxsa hansı başqa amillər var? Yəni bu bizim bir tarixi təcrübəmizdir. Və biz bu təcrübə nəticəsində əslində millət kimi, dövlət kimi faydalanmışıq. Biz faydalanmışıq, bizi ilə yanaşı, bizi ilə qarışıq yaşayan insanlar da faydalanır.
Və əslində, indi biz Avropadan danışanda daha çox, belə deyək, miqrantların, qaçqınların dalğası nəticəsində yaranan problemlərdən danışırıqsa, bizdə o insanlar əsrlərlə yaşayır. Yəni, axırıncı gələn elə ruslar idisə, onlar da bir iki əsr burada yaşayırlar. Və demək olar ki, bizim birgə yaşamaq təcrübəmiz var və indi daha çox indi müasir hansı bir anlayışdan istifadə edirik ki, bu bir multikulturalizm siyasəti. Ancaq bu siyasət, heç bu cür adlanmayan dövrdə də biz çalışmışıq həmişə ki, yanaşı yaşayan ayrı dinin, mədəniyyətin nümayəndələri mehriban, təhlükəsizli şəkildə öz vətənindəki kimi yaşaya bilsinlər, özlərin tam hüquqlu vətəndaş kimi hiss etsinlər. Və fərz edirəm ki, bu bizim nailiyyətimizdir və biz bunu daimi qorumalıyıq və inkişaf etməliyik. Təşəkkür edirəm proqramımıza gəldiyinizə görə, minnətdarım. Biz bugün multikulturalizmdən danışırdıq. Həftə içi hər gün saat 19-da ekran qarşısında olun, 5 barmağa gələcəksiniz. Salamat qalın.